Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. İki avtomobilin toqquşması sərnişinin ölümü ilə nəticələndi. Yol terroru yenə can aldı. Lənkəranda sərnişin daşıyan avtobus açdı. Sürücü hadisə yerində keçindi. 24 nəfər xəsarət aldı. Oteldə rüsvayçılıq, 27 yaşlı qadın zorlandı. Minik avtomobili yük maşınına çırpıldı, ölən var. Qış hazırlığı bəhanəsi, qadın məsciddən xalça uğurladı. Lənkəran rayonunda sərnişin daşıyan avtobus aşıb, sürücü hadisə yerində keçinib, 24 nəfər isə xəsarət alıb, hadisə rayonun Bəliton kəndində qeydə alınıb. 62 yaşlı Ələmdar Ağayevin idarə etdiyi sərnişin avtobusunun əyləcində yaranan nasazlıq səbəbindən nəqliyyat vasitəsi yoxuşdan geriyə qayıdıb və yaşayış evinin həyətini aşıb. Nəticədə sürücü hadisə yerində dünyasını dəyişib. Avtobusda olan sərnişinlər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin xüsusi riskli xilas etmə xidmətinin əməkdaşları qəza nəticəsində deformasiyaya uğramış avtobusdan ölən və xəsarət alanları xüsusi alət və avadanlıqların köməyi ilə çıxarıblar. ...24 nəfər yaralı sərnişin Lənkəran şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyasının 3, masallı 113 xidmətinin bir maşını ilə və kənd sakinlərinin şəxsi avtomobillərinin köməyi ilə Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Təqribən saat 10 radalarında ilk yaralılar daxil olmağa başladı. Cərrahlar, travmatologlar, qəbul şöbəsinin həkimləri, bütün yaralılara ilkin tibbi yardım, yüksək ixtisaslı tibbi yardım göstərildi. Xəstələr qısa müddətə çeşidləndi. Ağır xəstələr reanimasiya şöbəsinə, iki xəstə isə döş qəfəsi travması olduğu üçün cərrahiyyə şöbəsinə verildi. Faktla bağlı araşdırma aparılır. Qaradağ rayonunun Lökbatan qəsəbəsində iki maşın toqquşub, sərnişin dünyasını dəyişib. Bakı şəhər sakini Nuriyevin idarə etdiyi minik maşını ilə Abşeron rayon sakini Məmmədovun idarə etdiyi minik avtomobili toqquşub. Nəticədə Məmmədovun sərnişinlərindən Sumqayıt şəhər sakini Orxan Allahverdiyev hadisə yerində ölüb. Özü və digər sərnişini isə xəstəxanaya yerləşdirib. Faktla bağlı Qaradağ rayon polis idarəsi tərəfindən araşdırma aparılır. Binəqədi rayon polis idarəsi cinayət axtarış şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən Binəqədi rayonu Biləcəri qəsəbəsində yaşayan 34 yaşlı Ceyhun Fikrət oğlu İsayev saxlanılıb. Şübhəli şəxs Binəqədi şosesində saxlanılan zaman üzərində olan çantadan ayrı-ayrı bükümlərdə hər birində 495 qram, digərində 510 qram olan metamfetamin, 763 ədəd yaşlı rəngli ümumi çəksi, 160-dan 1023 qram olan tablet, metlendioksi metamfetamin, ekstazı və 1004 ədəd ümumi çəksi, 210-dan 1084 qram olan çəhrayı rəngli metlendioksi metamfetamin, ekstazı aşkar olunub. Fikrət İsayev ilkin izahatında narkotik vasitəni 2 gün əvvəl Baksol yolu adlanan ərazidə tanımadığı İran İslam Respublikasının vətəndaşından aldığını deyib. Maşı saxlamışdım bu İranlı vətəndaşı. Yaxınlaşdı, bəs əlində belə bağlan var idi salafan. Həmin uğurunu biraz münasibət qurdu. Dedi, bunun kiməsi bir nömrəmi verir. Mənim nömrəmi götürdü ki, sənə zəng vuracam. Bəs bu, bir dənə, mən burdan çox adlanı tanımıram, əcnəbiyam. Bəs yaxşılıq edib belə bir şey filan kəsə verə bilərsən. Mən dedim, problem nədir ki? Dərmanlar idi, bir də bu belə şəfason nə isə bir maddə idi. Faktla bağlı Binəqədi rayon polis idarəsinin istintaq şöbəsində Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə cinayət işi başlanılaraq digər zəruri istintaq hərəkətləri davam etdirilir. Yevlaxda minik maşını yük maşınına çırpılıb, bir nəfər dünyasını dəyişib. Ağır qəza gecə saatlarında Bakı-Qazax avtomagistralının Yevlaxdan keçən hissəsində baş verib. Qəza nəticəsində minik maşınının sürücüsü hadisə yerində dünyasını dəyişib. Onun meyidi Yevlax xəstəxanasının morquna yerləşdirilib. Dünyasını dəyişən sürücünün kimliyi müəyyənləşdirilir. Qəza zamanı minik avtomobilində sərnişin olmayıb. Faktla bağlı araşdırma aparılır. Qış bəhanəsi ilə Şabrandan gəlib Qubada məsciddən uğurluq etdi, xalça uğurladı. Qadının bu əməlindən bizə bölgə müxbirimiz Emin Vaqifoğlu məlumat verəcək.
Quba rayonu ərazisində yerləşən məscidlərin birindən xalçalar oğurlanıb. Oğurluq hadisəsi ilə bağlı rayon polis şöbəsində dərhal əməliyyat qrupu yaradılıb və hadisə yerinə baxış keçirilib. Aparılan əməliyyat axtarış tədbirləri nəticəsində məscidə məxsus xalçaların Şabran rayon Günəşli kənd sakini Lalə Babayevə tərəfindən oğurlandığı müəyyən edilib. Həmin şəxs polis tərəfindən saxlanılıb. Dindirilmə zamanı tutduğu əməli etiraf edən Lalə Babayeva Qubaya gəzməyə getdiyini, gecə saatlarında məsciddə heç kimin olmadığı vaxtda oğurluğu törətdiyini bildirib. Yəni, Qubaya gəlməyə gördüm, işitdə xalçaları bunlardan götürəm, aparım. Mən də götür-götür sərdim ömrəyəm, bir səhv deləmişəm də ağaçlısın mənə. Hazırda faktla bağlı Quba rayon polis şöbəsində araşdırma aparılır. Bakıda 27 yaşlı qadını oteldə zorladılar. Hüquq mühafizə orqanlarından verilən məlumata görə hadisə mart ayının 3-də Nizami rayonu Məhsəti Gəncəvi küçəsi 25-də yerləşən oteldə baş verib. Lakin zərər çəkmiş bu müddət ərzində zorlanması barədə polisə məlumat verməyə cəsarət etməyib. 27 yaşlı qadının 24-cü polis şöbəsinə təqdim etdiyi şikayət ərizəsinə görə onu zorlayan şəxs Kəlbəcər rayonunun 41 yaşlı sakinidir. Polis hazırda məlumatın doğru olub-olmadığını araşdırır. Qeyd edək ki, daxili işlər orqanları ayın əvvəlindən paytaxtda 11 zorlanma faktı qeydə alıb. Bunlardan onun üstü açılıb. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.